Salam əziz dinləyicilər. Bugünkü mövzumuz Türkiyədir. Türkiyə 2-ci Dünya müharibəsindən sonraki dövrdən bu günə qədər olan dövrə nəzər yetirəcək. 2-ci Dünya müharibəsi baş verəndə Türkiyənin prezidenti İsmət İnönü idi. İsmət İnönü 1938-ci ildən 1950-ci ilə qədər hakimiyyətdə olmuşdur. İsmət İnönünün hakimiyyəti dövründə ümumiyyətlə Türkiyə 2-ci Dünya müharibəsinə qoşulmaq istəmirdi. Lakin BMT-yə üzv olmaq üçün Türkiyə, Yaponiya və Almaniya müharibə elan edərək 2-ci Dünya müharibəsinə qoşulur. Və həmin dövrdə SSR-nin ərazi iddialarına qarşı Türkiyə həm də ABŞ-la yaxınlaşır. ABŞ-la yaxınlaşdıqdan sonra ABŞ-ın Truman doktrinası və Marshall planından yararlana bilir və yaxud da Truman doktrinası və Marshall planı ilə ABŞ Türkiyəyə öz yardımını etmişdir. 1938-50-ci ildə hakimiyyətdə olan İsmət İnönünün daxili siyasətinə nəzər yetirdikdə isə daxili və iqtisadiyyatı inkişaf etdirmək, siyasi və iqtisadi sahədə müəyyən islahatlar keçirmişdir. O cümlədən deyirik ki, 1945-ci ilin fevralında o kənd təsərrüfatını inkişaf etdirmək, əhalinin vəziyyətini yaxşılaşdırmaq üçün aqrar sahədə də islahat keçirir. Aqrar sahədə keçirilən islahatda nəzərdə tutulur ki, iri torpaq mülkiyyətçilərinin torpaqlarının bir hissəsi əllərindən alınaraq kəndlərə pulsuz şəkildə verilsin. Lakin bu iri torpaq mülkiyyətçiləri buna etiraz edirlər və xüsusilə orada etiraz edənlərdən deputatlar və millət vəkillərinin adları qeyd olunur. Həmin deputatlar və yaxud da millət vəkilləri niyə etiraz edirlər? Çünki iri torpaq sahibləri ilə özləri də iri torpaq sahibləri idi. Ona görə bu qərara qarşı çıxmışdılar. Ardınca biz 1950-ci illərdə Türkiyədə partiyaların yaradılmasına icazə verilir və 1950-ci ildə Demokrat Partiyası yaranır və 1950-ci ildə keçirilən prezident seçkilərində də Demokrat Partiyası qalib gəlir. Və 1950-də prezident olur Cəlal Bayar, baş nazir də Adnan Menderes. İndi biz Cəlal Bayar və Adnan Menderesin daxili siyasətinə diqqət yetiririk. Xüsusilə qeyd etməliyik ki, daxili siyasətdə qapalı və proteksionist siyasətdən imtina edilir. Dövlətin iqtisadiyyata təsiri azaldılır və bununla da xüsusi sahibkarlıq inkişaf edir və xarici ticarətdə təşviq edilmişdir. Bu da əlbəttə ki, əhalinin vəziyyətinin yaxşılaşması ilə, ölkənin rifahının yaxşılaşması ilə nəticələnir. Amma bu da bir müddətlik olur. Xarici siyasətdə Demokrat Partiyası ABŞ-a yaxınlaşmağa üstünlük vermişdi yenə də və o SSR-ə, yəni mövcud olan SSR təhlükəsindən qarşı mübarizədə NATO-ya üzv olmaq istəyirdi. NATO-ya üzv olmaq üçün də ABŞ və Cənubi Koreya müttəfiqi kimi deməli Koreya müharibəsinə daxil olur. Koreya müharibəsi 1950-53-cü ildədir. Türkiyənin bu müharibəyə daxil olmaqda əsas məqsədi NATO-ya üzv olmaq idi və öz niyyətinə də çatır və 1952-ci ildə Türkiyə NATO-ya üzv oldu. Üz dövlətə çevrildi. Bunu bu cür yadda saxlaya bilərik. Lakin 1950-ci ilin ortalarından başlayaraq ölkədə iqtisadi böhran yaranır. İqtisadi böhran əsas nədə yaranır? Kənd təsərrüfatı məhsulu, ölkənin iqtisadiyyatının əsasını təşkil edən kənd təsərrüfatı məhsullarına xarici tələbatın azalması və inflyasiyanın baş verməsi sabit gəlirli əhalinin gəlirinin vəziyyətin pisləşməsi ilə nəticələnmişdir. Və bu problem ölkədə narazılıqların artması ilə nəticələnir və narazılıq artanda da Demokrat Partiyası bu vəziyyəti və yaxud da Prezident Cəlal Bayar bu məsələni həll etmək əvəzinə həm məhkəmə, həm mətbuat, həm məktəb, məhkəmə bu sahələrdə dövlət öz nəzarətini gücləndirir. Və belə olanda 1960-cı ildə hərbi çevriliş başlayır və yaxud da yadda saxlamaq olar ki, Türkiyədə hərbi çevrilişlər dövrü 1960-cı illərdən başlayır və 1960-cı ildə hərbi çevriliş baş verir. Hərbi çevriliş nəticəsində də yeni konstitusiya qəbul edilmişdi. Yeni konstitusiya 1961-ci ildə qəbul olundu. Həmin yeni konstitusiyaya əsasən yadda saxlayırıq ki, əsas məqam burada icra hakimiyyətinin səlahiyyətləri məhdudlaşdırılır və mətbuat azadlığı genişləndirildi. Yəni əsas burada konstitusiyada yadda saxlayırıq ki, icra hakimiyyətinin səlahiyyətləri məhdudlaşdırılır və konstitusiya məhkəməsi yaradılır. Yeri gəlmişkən Azərbaycanda konstitusiya məhkəməsi nə vaxt yaradılmışdı? Zəhmət olmasa yazın görək rəy bölməsində. Kimlər bilir bunu? Bu belə. İndi ardınca biz gəlirik 60-70-ci illərdəki Kipr böhranına. 60-70-ci illərdə Kipr böhranı, ümumiyyətlə 1960-cı illərdən bu böhranın əsası qoyulur və burada bir məqam ondan ibarətdir ki, Yunanlar deyirdi ki, Kiprın tamamilə Yunanlara birləşdirilməsinə, amma Türkiyə isə bildirirdi ki, bir hissəsi
bir hissəsi Yunanlara birləşdirilsin, bir hissəsi türklərə. Əlbəttə ki, bununla da Yunanlar razılaşmamışdır və Yunanların da razılaşmaması bəli, gələcəkdə böyük bir münaqişənin əsasının qoyulması ilə nəticələnəcəkdir. Nəticələnir. Bəli. Bir dəqiqə. Əla. Nəticələnir və nəticə etibarilə nə baş verir? İndi ona diqqət yetirəcəyik. 1974-cü, 1960-cı ildə Kiprdə vəziyyət gərginləşir. Yunanlar türklərə qarşı terror, yəni burada müəyyən qırğınlar baş verir və yaxud da ki, terror həyata keçirilir və 1974-cü ildə Yunanistan Kiprı özünə birləşdirməsinə cavab olaraq Türkiyə Yunanistana və yaxud da belə deyək, Kipr ərazisinə Yunanlara qarşı mübarizə aparmaq üçün Kipr ərazisinə qoşun yeridir və bu nəticə etibarilə burada Şimali Kipri ələ keçirir və Şimali Kipr Türk Respublikası yaradır 1974-cü ildə. Və düzdür ki, burada ABŞ və SSR bu işğalı pisləmişdilər və yaxud da bunu işğal adlandırmışdılar. Müəyyən sanksiyalar tətbiq etmişdi Türkiyəyə qarşı, amma buna baxmayaraq baş nazir Bülent Ecevit geri dönməmiş, axıra qədər addım atmışdı. Yəni axıra qədər belə deyək də öz niyyətlərinin arxasınca getmişdilər. Bunu da bu cür yadda saxlaya bilərik. Ardınca 1970-ci illərdə Türkiyədə baş verən siyasi böhranlar tez-tez hökumət dəyişikliyi ilə nəticələnirdi və xüsusilə 1980-cı illərdə də yenə hərbi çevriliş baş verir və 1980-da hətta General Kənan Evrenin başçılığı ilə hərbi rejim yaradıldı və fövqəladə vəziyyət elan edilmişdi Türkiyədə. Deməli, hərbi rejim və fövqəladə burada nə ilə başladıq biz? 1960-cı ildə dedik ki, Yunanlar türklərə qarşı qırğınlar törədir. 1974-cü ildə davam edirik. Türkiyə Yunanistan ərazisinə qoşun yeridir. Burada Şimali Kipr Türk Respublikası yaradır. 1900 gəlirik. 80-cı ildə hərbi çevriliş nəticəsində Kənan Evren hərbi vəziyyət və fövqəladə vəziyyət elan edildi. 1980-cı ildə dedik. 1980. Əla. İndi davam edək. 1983-cü ildə Türkiyədə fövqəladə vəziyyət ləğv edildi və keçirilən seçkilərdə Turgut Özal qalib gəldi və Turgut Özalın hakimiyyəti dövründə, baş nazirliyi dövründə nə baş verdi? Azad bazar iqtisadiyyatı dəstəkləndi, dövlətin iqtisadiyyata təsiri azaldıldı, o cümlədən yenə dövlət xarici ticarətdə sərbəstləşdirildi. Terrorizmə qarşı mübarizə deyəndə burada iki terror təşkilatı, bir ermənilərin Asala təşkilatı, bir də PKK-ya qarşı Türkiyə mübarizə aparmışdı. Xüsusilə də PKK-ya qarşı mübarizəsi 90-cı illərə təsadüf edir və xüsusilə də 90-cı illərdən söhbət gedəndə ümumiyyətlə belə deyək də Asala təşkilatı Türkiyədə terror həyata keçirir. 1970-80-ci illərdə əsas terrorlar həyata keçirmişdi. Sonralar deyir bu təşkilat Azərbaycana qarşı da fəaliyyət göstəribdi. Həmçinin də PKK-nın adını xüsusilə qeyd etməliyik. PKK-nın terrorçuluq fəaliyyətinin genişlənməsi isə 1990-cı illərə təsadüf edir. Həm 90-cı illərdə ədalətsizliyin daha çox olduğu, işsizliyin, inflyasiyanın baş verilməsini də Türkiyədə xüsusilə qeyd etməliyik. Ardınca burada bizim qeyd etmədiyimiz məqamlardan biri nə qaldı? Qeyd etmədiyimiz məqamlardan biri Rəcəb Tayyip Ərdoğanın baş nazir seçilməsidir. 2002-ci ildə keçirilən seçkilərdə Rəcəb Tayyip Ərdoğan baş nazir seçildi. Ədalət və İnkişaf Partiyası qalib gəldi və 2014-cü ildən etibarən də Rəcəb Tayyip Ərdoğan Türkiyənin prezidentidir. Bu qədər. Ümid edirəm ki, faydalı bir video izah olar.